izleyiciler, hazırda biz çıxırıq. Bax, bu vətəndaşların yaşadığı binaya. Və bina sakinləri qeyd edir ki, bina qəzalı vəziyyətdədir. Hazırda gördüyünüz kimi artıq bina çoxdanın binası olduğunu və köhnə olduğunu, eləcə də qəzalı vəziyyətdə olduğunu vizual görünüşdə görmək olur. Hazırda demək olar ki, beton qatında dəmirlər, hazırda görürsünüz, siz deyə bilirsiniz, dəmirlər çıxıbdır. Və bura yataqxana tipli, yəni bu ərazi yataqxana tipli olub. Sakinlər də bildirir ki, bu zavod tərəfindən verilmiş binadır. Hətta burada yanğın da baş verib bildirdilər. İndi biz o biri mərtəbələrdə çalışacaq qalmağa. O daş düşən yer. Hazırda biz biraz da yuxarı ikinci mərtəbəyə qalxdıq. İkinci mərtəbədə demək olar ki, eyni mənzərədir, siz bunu görürsünüz. Və qalxdıq üçüncü mərtəbəyə. Üçüncü mərtəbədə vəziyyət daha acınacaqlıdır və bu hər halda hazırda vəziyyətin hansı formada olduğunu göstərir. Sıvaq qatı artıq tökülübdür. Burada dəmir görsənir, görürsünüz. Armatur deyirlər, o görsənir və sıvaq qatı töküldüyündən artıq daşlar göstərməyə başlayır. Və burada da artıq nümunə olaraq göstərə bilərik ki, burada da sıvaq qatı artıq oyulub, eləcə tökülür. Baxın, əl vuran kimi, əl vuran kimi tökülür o olaraq. Həmən demək olar ki, binanın üst qatları daha birinci-ikinci qatdan daha acınacaqlı vəziyyətdədir. Və burada da eyni situasiyadır. Və burada vurulmuş belə deyək, şifer qatının bir neçəsini artıq tökülübdür. Üzəri də qırlandı. Məsəl küsəsi idi, təbii. Söndür bura. Hörmətli izləyicilər, biz Başxanov qəsəbəsində olduq. Bina sakinləri şikayət eləmişdilər ki, bunlar Məsəd küçəsidir, qeyd edək ki, Başxanov qəsəbəsi Məsəd küçəsi. Qeyd etmişdilər ki, binaları artıq yararsız vəziyyətdədir və bir neçə təşkilata müraciət ediblər bununla bağlı ki, binanın köçürülməsini təmin etsinlər. Lakin nə icra hakimiyyəti, nə də digər qurumlar bu məsələ ilə bağlı hələ də bir tədbir görmürlər. Fövqəladə Hallar Nazirliyinin nümayəndələri ərazidə olublar və binanın artıq qəzalı vəziyyətdə olduğuna bağlı rəy veriblər. Özünü təqdim edir. Babayev Sara xanım Əli qızı, Məsədi Gəncəvi 25, mənzili 23. Mən mənim evimin qabağında o daşlar yer ikinci mərtəbəyə tökülür. Dəmirlər demək olar ki, yerdən balkonda aralanıb. Mən o balkonda paltar asmağa qorxuram. Çünki mən onu söykənəndə dəmir yerində yerlənir, sirkələnir yerində. Evlərdə bütün günü istilik sistemi yox, yay, qış bu evlər nəm çəkir. Biz bilmirik bu evləri neçə dəfə remont edək. Mən özüm ikinci qrup əliləm. Mən 200 manatla öz ailəmi dolandırım, yoxsa ki, hər hansı remont edəyim. Ona görə də sizdən çox xahiş edirəm, buna baxılsın. Nəsə eləsinlər. Hər yerə də şikayət eləmişik. Onlar göndəriblər icra hakimiyyətinə. İcra hakimiyyəti yönləndirib JK 39 nömrəli JK 64-cü ildə tikilib. JK göndərib, JK də deyir ki, ev pulu verin, biz sizin üçün remont eləyək. Mən bilirəm ki, Konstitusiya məcəlləsində belə bir qanun var ki, 30 kvadrat daxil olmaqla aşağı olan evlər ev pulu ödəməməlidir. Amma bizdən ev pulu istəyirlər. Bizə bir sənəd versinlər, biz gedək o pulu, necə ışıq pulunu, qaz pulunu ödəmirik. Helincinə ev pulu da ödəməyə hazırıq. Yetər ki, bizim üçün buranı remont eləsinlər. Gül kimi binalar var burada, üç mərtəbələr. Bizi köçürsün ora, oranı sökmür, bizi köçürsün, buranı tiksin burada. Biz yaşayarıq köhnə evdə, köhnə o üç binalarda. Bu hansı qurumun tabeliyində olur? Maşın qayırmanın. Maşın qayırmanın, hə. Sonradan uca keçib JK, icraya.
İndi ev kəm, bina kimi. Çavuşların icra hakimiyyətinin balansına keçir. Bilmirəm, icra hakimi dedik ki, bizim balansa, kimə gedirik deyirlər, bizim balansa deyil. Bu binaya baxan yoxdur. Amma mən bildiyim qədər mənzil istismar idarələrindən o pul alma xidmətini yığışdırıblar. Amma bizdən pul istəyirlər, ev pulu istəyirlər. Dəfələrlə gəlib istəyiblər ki, ev pulu verin. Mən qızımla yaşayıram, qızım da tələbədir. 200 manatla dolanırıq. Özüm də ikinci qrup. Alır da hərdən bir də görsən 13 manat alır iki nəfərə. Bir də görsən 16 manat alır. Dəqiq yadımızda deyil. Valla mən 36 manat verim. Nə baş verir? Yanğın baş verir tez-tez. Bax, şahidi də orada görürsünüz. Elektrik naqilləri tez-tez alışır. Çünki köhnədir. Köhnə də binada alışanda böyük bir qorxu yaradır bizdə, məcbur oluruq, çağırırıq. O, hətta su durbaların yandırır, o alov su durbaların yandırır, böyük su şırranı axır buradan. Sonra 4-cü mərtəbədə yağış blokun yuxarısından o qədər açıb ki, daşlar tökülür ora, 4-cü mərtəbənin blokuna. İndi haçansa qorxuruq ki, hansısa bir uşağın başına düşər, zədə. Xanım, bir sual verim. Buyurun. Bak, deyirsiniz ki, bu əvvəl hansısa bir, belə deyək də, zavodun ixtiyarlı olub. O zavodda işləyən insanların içərisində sizlər var idiniz, hansı biriniz sizlər? Mən xanım, maşınlarım zavodda işləyir. Siz işləmişsiniz, hə? Yoldaşım da işləyib, Rəhmədə gedib. Təzə Rəhmədə gedib. O gün qonaqlar gələndə, hamısı o düşüb qonaqların üstünə daşlar. Yaxşı ki, elə deyirəm, başına dəyməyib. Elə biz zavodda oturduq, yanımızda. Bəzi zavod sökündə getdi, evdə almadılar, nə də uçota isərə götürmədilər, belə qalmışıq burada uçucildə. Ümumiyyətlə, bu bina belə plana düşmə məsələsi var mı? Bu bina deyir ki, avariyinidir, elə kim gedir gəlir deyir avariyinidir, amma heç nə. Dala zəklüçiniyə atın, şu ötü dom avariyini dom. Mə abraşşəli svizdə, bavarat prezidentə, i ministerstvə строительstvə, qatoray bəli o nivo. И очень много везде мы здесь обратились. Последний раз мы нам сказали, надо в МЧС. Мы обратились туда с заявлениями, с фотографиями совсем. Они пришли сюда. Еще, по-моему, Хазар телевидение приезжало. Да, они пришли сюда, посмотрели это и сделали заключение о том, что дом наш аварийный. Дом аварийный. В это время начали переселять рядом. У нас общежитие, там у нас беженцы, но сейчас их уже у нас нету, слава Аллаху. Да, и, значит, вместо того, чтобы это ремонт хотя бы элементарно сделали там полностью, вы посмотрите, площадка заасфальтированная, все сделано там. У нас элементарно ничего не сделано. Я, правда, сейчас в данный момент здесь не проживаю, но вот они сколько. Мой муж проработал нефтемашстрой. Стояли на учете на получение квартиры, закрылись организации, и нас даже не перевели. Как мы узнавали, должны были в Баксовет на очередь ставить это. Сколько раз обратились, ни ответа, ничего не было. Сколько жителей есть? 40 квартир здесь. 37 семей. 37 ailə, 40 evdə, 37 ailə. Nektarik dvukomnatnəyə, nektarik dvukomnatnəyə. Hazırda icra hükümətinə müraciət etmişsinizmi bununla bağlı? Sabıçlarınızı. Dəfələrlə. Neçə dəfələrlə gəlir? Nə deyiblər sizə? Deyilə deyir, avariyini bir düzələcək, düzələcək. Amma heç nə də düzələcək. Nərimə deyilər. İcriya nam skazal, što my na balansi u nix nə stəyim. İcriya, vot naş radnoy, srau bohu, skolka evo let znayu. Bak, sovetə gedirsən, deyir, biz dişdür. Mə qəd, nə stəyiti, u nas na uçöti. Yəsdi mən, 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 yəsdi mən. Bəs bu evlərin hər birinin sizə sənədi var mı? Var, məndə var, məndə var, məndə kupça var. Məndə də var. Çünki əvvəl deyirsiniz, başqa bir zavodun balansında olub. Sonra özəlləşdirmişim. Sonra ev kimi şey aldılar, planı aldılar və özəlləşməyə icazə verdilər. Özəlləşdirmişim. Bəli, özəlləşdirmişim. Avtomatik çıxır. Özəl şirkətlərdən heç gəlib bu əraziyə baxıb və yaxud da tikintisi üçün nəsə bir köməkli köpərdir. Kimisə həyətdə görəndə, JEK-in işçiləri ilə görürük. Soruşanda bizə deyirlər, heç elə belə gəlmişik, bizə heç nə demirlər. Bizə məlumat vermirlər. Bir sual da verim. Fövqəladə Hallar Nazirinin əməkdaşları bu binada olubmu? Olublar. Nə qərar verir? Olublar. Tödlü də fövqəladə ştos qazalına.
Avariyindir. Aksat falan sənət veriblər mi? Vermişdilər. Bursa mən də əməliyyata zada düşdüm. O dokumentləri hara qoymuşam özüm də bilmirəm. İtirmişəm. Amma var idi dokumentlər. Vermişdilər tötlüdə ya. O buradan gedəndə verdi məni ki, saxla gına. Mən də sonra sənədlər çox idi deyənə evdə balaca nə qədər saharda saxlayım mən sənədləri. Yəqin ki, tullamışam ya hardansa çıxacaq. Mən yalan danışa bilmərəm. Daşı şəkillərlə çəkib göndərmişik onlara. Ki budur. Xanım, kommunal xərclər ödəyəndə sizə verirlər. Kağız verirlər. Ha, verirlər elə-belə kağız, var, bəli. Çək, kimdə var? Var? Çək, çək kimdə var? Gətirsin də. Gətir, gəl. Həməndə də var, çıxmağı var, çətindir. Yaxın gəlin. Anadolu'dan burada yaşayıram. Neçə ildir dediniz? Anadolu'dan. Haradasa 30 ildir burada yaşayıram. Onda bu 30 yaşı. Bu binanın neçə yaşı var? Mən bu bina məndən qabaq oldu. 64-cü ildə bu bina var. 91-ci də mən bu binadayım. Bugün sökülər, sabah sökülər. Bugün sökülər, sabah sökülər, sökülmür. Elə hər gün gözləyirik, bir daha xəbər yox. Deyən də yox. Sökülməni istəyirsiniz? Valla, əlbəttə ki, istəyirəm. İki də uşağım var da sizə bağışlayın. Burada zülümlə balinə yaşadı. O da 13 kvadrat yerdə yaşadı. Nə təhər oxudular, institutu qutardılar. İndi də işləyirlər hərəsi bir yerdə. Yenə şərait yoxdur. Pis vəziyyətdə də. Tək mən özüm üçün demirəm, indi şükür Allah, mən yaxşı yaşayıram. Elə ailə var burada ki, heç nə lazım, yaşaya bilmir. 13 kvadratdan tərəf yaşarsa. Da belə. Bizdə 18 indi biz biraz yaxşıyıq da, biz yaxşı yaşayırıq. Amma eləsi var 13 kvadrat. Xunayla bir yerdə 18, yoxsa? Yox, yox, biz ayrı-ayrı. O, sən də 18-dir, sən uqlamışsan. 13 dedim də, yox, 13-dir. Bizdə amma yox. 13-dir. Hə, 13-dir. Bu birlər 13-dir, bizdə yox, biz 18-dir. Hətta istirik sistemi yoxdur bizdə deyənə. Qışda məcburuq tokla istəyirik də, qızdırıcı şeylər nəsə qoyuruq. O da güc verib, yanğın baş verdi. O da dedi ki, niyə yandırırsınız? Qovdular bizim üstümüzə, taqsırkar bizik. Heç nə də eləmədilər, dedilər özü təmir eləyin. Birinci qapının da şotçiki yandı, o tezdən pul ödədi, onun üçün şotçik qoydular, sayğac qoydular. Dedilər ki, özünüz yandırmışsınız. İstirik sistemi verin bizə ki, biz də var, binanın bəzi otaqlarında, qaz var. Bəzi binalarda, otaqlarda şey var, istirik sistemi var. Biz müraciət elədik ki, bəs biz də qoşaq, icazə vermədilər. Dedi ki, yükləməyin, olmaz, təzə xət yükləməlisiniz. Biz də dedik, təzə xət necə başa gəlir? Bizə elə bir summa oxudular ki, bizim imkanımız çatmadı. Neçə illər? Biz... Qəzalı evə təzə bir xəttin çəkilməsi. Dedi ki, oradan biz sizin üçün xətt çəkəcəyik, filan qədər pul verəcəksiniz. Adam... Məncə bizim hesabımızla, səhv eləmirəmsə 500 manat dedilər. İçinə daxil olmadan, içini sonra adam özümüz... Başı. Adam başı. Bizdən 500 manat pul istədilər. 13 min də, o şübinə yox. Hə. Bax, onların verdiyi kağızlar bunlardır. Süt əzlə təyinatlı mənzil kommunal təsərrüfat birliyi. Bu nədir? 25 manat ödənirsiniz. Nə pulu? Hə, ev pulu. Ev pulu. Bir ili. İllik də? Bir ili. İllik də. İllik də. Yarım illikdir. Bu yarım illikdir. 6 aylıq. 6 aylıqdır. Sonra nəmişlikdən binamızda axıcı qanaddan durmaq olmur. Çox padval bütün. Hə, onu deyək. Padval çox su içində. Su içində də. Özümüz təmizləyirik. Çox qoxu gəlir, bir də axıcı qanad. Diyanmaq olmur da, təsəvvür eləyin. Uşaqlı ailələr var. Nə deyəsiz, özünüz görürsünüz də vəziyyətin binanın. Kanalizasiya. Kanalizasiya. Təmiz su xətti yoxdur. Çöldən çəkilib təmiz su. Amma kanalizasiya binanın altından. Çox köhnə binadır, çox. 10 il bundan qabaq bu binanı... Mən 21 ildir burada yaşayıram, bu vəziyyətdəyik. Bu vəziyyətdəyik. Mən də 2000-dən burada yaşayıram. Əvvəli yaxşı olur, təmir olunsa, təbii ki, təmir olunsa. Təmir olunsa, o biri binanın içini təmir elədilər, o biri yataqxanı. Amma bizdə heç nə eləməyiblər. Hamısını biz özümüz eləyirik. Hamısını özümüz eləyirik. Əsas da axır illər bu balkonumuz belə bax aralanıb dəmirlər, daşlar bir az külək, yağış yağan kimi daşlar düşür baş adamın başına. Bu sökülüb də köhnə, sement ölüb, sement gedib daşlar qum da elə bir ki, divar qumdur. Bax, o xalçanı asıblar, onu çıxsaq, o daşlar söküləcək yerə. Buradan aldıqları pulla başqa evlərdə bir də deyim sizin üçün də, yəni ki, buranın keçmiş sakinləri buranı kiriyə verib, buranın kira pulu ilə başqa yerlərdə şəraitli binalarda kirada yaşayırlar. Yoxsa bura çox adam yığılardı. Sakinlərin əksəriyyəti kiriyə verib.
Yani kiracı olduğunu bu da kiracılardakı fəhlələrdi. 2 kişi və yaxud tələbələrdi, 2 qız. Onlar da hal-hazırda burada yoxdur. Yoxsa yəni bütün sakinlər narazıdır. Evlərini tərk edib başqa yerdə kirada yaşayırlar.